Harbi TV'nin Şonlüs verilişinin çəkiliş qrupu müğənni Səbinə Selcana xəstəxanada baş çəkib. Əməliyyat olunan ifaçı maraqlı açıqlamalar edib. Şov biznes qurban tələb edir. Dəfələrlə əməliyyat olunurdum. Bel sistem incəlmirdi. Yeni bir üsulla qabırğalarımı sıxaraq 30-40 cm kiçeltdim. Artıq deyə bilərəm ki, şov biznesdə ideal bir bədənəm sahibəm. Qollarımdan da piylər götürülür. Yerləri dəhşət incidir. Əməliyyatımdan həyat yoldaşımın belə xəbəri yoxdur. Elə bilir Bakıya iş görməyə gəlmişəm. Hamı gizlin əməliyyat edir, gizlədir. Əsas odur ki, mən gizlətmirəm. Kimin nə fikir var özünə saxlasın. Mənə belə xoşdur. Əcəb edirəm. Pulumu verib edirəm. Siz də edin. Müğənni bədənindən yığdırdığı piyləri yan əzələlərinə vurdurub. Ora çox toxunmadıq. Biraz düzəliş olunub.